Hər kəs salamlayıram. Sizinlə mən Tünzəralə Rüstəmovadı. Bu gün sizə, baxın, biz hal-hazırda 3 saylı, 4 saylı kataloq dövründəyik və 3 saylı kataloq dövründə bizim aksiyamız vardı ki, kim 50 bal, ən aşağısı 50 bal təyiniz sifarişlədirsəydi, şirkət tərəfindən wellness aksiyasının qalib olurdu və bir ədəd wellness məhsulunu pulsuz olaraq hədiyyə götürə bilərdi. İndi mən sifarişimi yerləşdirəcəm və sizə göstərəcəm ki, ə bunu necə seçirlər və necə biz hədiyyəmizi götürə bilərik. Deməli, onu da nəzərinizə çatdırım ki, artıq kataloqumuzun 2 günləri olduğuna görə, yəni burada wellness də seçimlər var, amma o da olsa ki, bizdə yəni məhsullar azalə bilər. Bildiyimiz kimi Fabrika şirkətində dayanmadan, durmadan sifarişlərin sayı daima çoxdur deyə, ona görə də çalışın sifarişlərinizi tez yerləşdirin ki, heç olmasa Minimal sıfarişlərinizi yerləşdirin ki, wellness aksiyasında, yəni istifadə edib hədiyənizi tez götürə biləsiniz. Deməli, dəyərli xanımlar, dəyərli föləbiliçlər. Mən şəxsi kabinetimə daxil oldum. Baxın, göründü görə gözəl bizə göz burda görüntü var. Novruz bayramımız bildiyimiz kimi 4 saylı kataloqumuz Novruz bayramını təsadif elədiyinə görə, baxın, gözəl bizə bir təbrik Burda reklamı gedir. Deməli biz yuxarıda adam işarəsinə vururuq. Baxın, sağ tərəfdə yuxarıda belə adam işarəsi var. Vururuq üzərinə. Deməli bizim şəxsi kabinetimiz deyilən bir bölmə açılır. Bizə lazımdı ki, sifarişləri yerləşdirək. Bunun üçün nə edərik? Deməli mən e, baxın, burada səbət işarəsi var. Bura daxil oluram və sifarişlərimi yerləşdirmək üçün səbətə keçid alıram. Səbətə kesti aldıqdan sonra mənə lazımdır ki, e, sifarişlərimi artikul kod üzrə yerləşdirim. Deməli, baxın, burada 3 ədəd bölmə var: şəxsi aksiyalar, yalnız onlayn e, olan məhsullar və yaxud da satış artikul üzrə. Əgər biz sifariş daha doğrusu artikul üzrə. Deməli, mən e, hazır sifarişlərim varsa, artikul kodunu burdan qeyd eləyirəm və başlayıram sifarişlərimi yerləşdirməyə. Məsələn, mən indi Fleuride də duxu istəyirəm. İndi Fleuride duxunun deməli artikl kodunu əzbəb bilmədiyim üçün baxın adını yazan kimi burada çıxdı. Deməli bildiyimiz kimi bu ətir hazırda 60%-ə qədər endirimdədir və onda nəzərinizə çatdırmaq istəyirəm ki, mənim çox sevimli bir ətrimdir bu və bunu baxın səbətə daxil elikdən sonra mən bunu bax səbətə əlavə et əl düyməsinə. Bax burada düymə var. Ha, bura vururam. Deməli sifarişi əlavə edirəm səbətə. Baxın, sifariş OK düyməsini vurdum. Səbətə əlavə olundu. Cəmi 11 manat 99 qəpiyə. Nəzərinizə çatdırım ki, bu çox ə, dəyərli, qiymətli olan bir ətirdir. Bu katalog dövründə 60% -ə qədər endirimdədir və mən bundan istirəm ki, 3 ədəd sifariş edərləşdirim. Deməli, mən bunu 3 ədəd. Davam et düyməsini vururam və məhsul səbətə daxil oldu. Məhsul səbətə daxil olduqdan sonra üç ədəb elədim mən. Baxın, baxın, görürsüz burada avtomatik olaraq bax Venus hədiyyəmiz görsənir. Və burada kokteyl burada vanellidir. Mən istəyirəm ki, kokteylimi dəyişəm, başqa bir kokteyl götürəm. Bunun üçün nə edirəm? Deməli, baxın, burada burulğu işarəsini görürsüz. Bax, burulq işarəsinə vururam. Və mənə seçimlər gələcək. Baxın, burada seçimlər və mən istədiyim zövqümə uyğun koktelimi seçim eləyə bilərəm. Mən istəyirəm ki burdan götürəm. Deməli, burada wellness kokteyli vanellidir düşdüyünə görə bir işarəsi var. Bu bir işə minuslan bir işarəsini çıxır qoyuram və burada qarağıtlı kokteylin qarşısındakı plus işarəsinə biri əlavə edirəm. Nəzərinizə çatdırım ki, bir məsləhət üçün yalnız bir kokteyl hədiyyə düşdüyü üçün siz bir ədəd seçmə elə bilərsiniz yalnız. Deməli sifariş yazıldı ki uğurla dəyişdirildi aksiyan. Deməli mənə qara qatlı e, kokteyl hədiyyəsi düşdü burada və mən e, keçid alıram hara. Deməli baxın görüm məndə burada aksiyalar üzrə nə var. Aksiyalar üzrə baxın burada mənim VIP proqramım var, 70% kuponum var. Yəni burdan da mən istədiyim məhsul seçimini eləyə bilərəm. Məsələn 70% -li like lik faybəli kuponu ilə hansı məhsulu götürmək istəyəmsə onu da, ə, yəni sifariş edib götürə bilərəm. Bildiyimiz kimi, yani Fabeli şirkətində hər qataq doğru fəaliyyət göstərən məsləhətçilərə bir ədəd 70% kupon verilir. Və odan əlavə, məsləhətçi VIP məsləhətçi, yəni 100 ballıq məsləhətçi olduğu üçün Baxın, şirkət tərəfindən e, deməli 100 ballıq məsləhətçilər üçün baxın, olan aksiyadan istifadə etmək olar. Mənim burada da bir 70%lik kuponum var. Yenə məhsulu seç düyməsindən vururam və ürəyim istəyən bir məhsulu yenə səbətə daxil edirəm. Sonra e, seçimlə yəni istədiyim məhsulu çox endirimli bir qiymətə əldinəmə şansı şirkət tərəfindən bizlərə verilir. Deməli mən burada vurmaq istəyirəm nə hansı bir məhsul? Məsələn 6174. 6174 bizim Tanal kremimiz. Hansı ki üz üçün Neoseron çox gözəl bir məhsuldur. E, Kataloqunun ən qiymətli Tanal kremlərindən biridir. 10 man 80 qəpiyə cəmi gəlşi. Bax burada göstərtdi ki 10 man 80 qəpiyə bizə gəlir. Sonra mən e, Like Faberli kuponu içində bir ədəd sifarişləşdirib. Elə buna da istirəm ki, Tanal krem götürüm özüm üçün. Yenə də 6174 vurdum. Və baxın gəldi. Mən plus elədim, səbətə daxil elədim. Deməli, səbətə keçid alırıq. Baxın, bu mənim sifarişlərim artıq hazırdır. Mənə lazımdı ki, baxım görüb məhsul kataloq qiymətində nə qədərdir. Bunun üçün hara baxırıq? Deməli, burada baxın, aşağıda bax belə bir işarə var. Bax, biz bura vururuq, toxunuruq bura. Baxın, yuxarı qalxı. Görün, burada sifarişin artıq e, hansı, deməli, məbləğdə olması, kataloq qiyməti ilə və biz nə qədər ödəyəcəyik və hans, hər bir məlumat, yəni burada əks olunub və bizə lazımi məntəqə seçmə. Baxın, mən məntəqə seçmək üçün nə edirəm? Baxın, burada karandaş düyməsi var. Yəni əgər məntəqə seçili deyilsə, ə yenə də seçmiş işarəsinə vururam. Yəni burada artıq başqa seçilmiş məntəqə var. Mənə lazımdır ki, məntəqəni dəyişim. Karantaz işarəsinə vururam və burada ə, yeni çatdırılma ünvanına vururam. Vurduqdan sonra mənə lazımdır ki, Göyçay rayonunda Rüstəmova Tünzali ofisini seçmək. Baxın, Göyçay seçirəm. Sonra ə, siyahıdan seç düyməsinə vururam. Rüstəmova Tünzali seçirəm və yadda saxla düyməsinə vururam. Yadda saxla düyməsini vurduqdan sonra məntəqə adresində dəyişiklik olur və əlavə olunur. Mənim sifarişlərim hansı mətəqəyə çatdırılması olacaqsa, yəni bax həmin e, yəni bölməyə. Və keçid alıram mən hara? Keçid alıram sifarişin davam etdir təsdiqləməsinə. Davam et düyməsinə vururam. Davam et düyməsinə vurduqdan sonra baxın Baş üstə. Artıq mənim sifarişlərim hazırdır və təsdiqlə düyməsini vurdum. Artıq sifarişimiz deməli uğurla təsdiqləndi. Deməli, baxın burada ödəniş məbləği də görsənir ki, 30.79, yəni 30 manat 70 qəpi, yəni sifarişə pul öd ödəniləcək. Hər kəsə uğurlar və e, Venus kokteyllərinizi götürməyə tələssin.